Kelaghayi Azerbaycanın çox əsrli mədəni irsinin ayrılmaz hissəsi olaraq, xalqımızın təfəkküründə saflıq, gözəllik və sülh kimi anlayışları həkk edib. Azərbaycanda tarix boyu Kelaghayi sənətinin yaşadığını və inkişafını müxtəlif yazılı mənbələr, əcnəbi səyyah və diplomatlar dönə-dönə qeyd ediblər. Azərbaycan Kelaghayi sənətinin bənzərsizliyi, onun Kelaghayi simbolizmi və ənənələri sənəti adı altında UNESCO-nun qeyri-maddi irs siyahısına daxil edilməsi ilə təsdiqlənib. Azərbaycan Kelaghayisinin şöhrəti ölkəmizin hüdudlarını aşaraq, mənəvi dəyərlərimizin bir rəmzi olmaqla milli özəlliyimizi dünyada tanıdan maddi sübutdur. Azərbaycan xalqı olduqca, onun maddi və mənəvi dəyərləri yaşadıqca, Kelaghayi sənəti və onunla bağlı olan ənənələr, saflıq, ləyaqət, şərəf və gözəllik kimi yüksək meyarların daşıyıcısı olacaqdır.